Salam dostlar. Keçən dəfə biz Amerika Birləşmiş Ştatları mövzusunun izahına baxdıq. Bu gün İngiltərə 19-cu əsrin əvvəllərində mövzusunun izahına baxaq. 18-ci əsrdə İngiltərədə baş verən hadisələrə baxmışdıq biz. 17-ci əsrdə ölkədə inqilab baş vermişdi. 18-ci əsrin əvvəllərində ölkədə deməli, digər krallıqların da birləşməsi nəticəsində Böyük Britaniya krallığı adlanmışdı. Əsrin sonlarında ölkədə aqrar çevriliş başa çatmış, sənaye çevrilişi baş vermişdi, ölkə dünyanın ilk sənaye ölkəsinə çevrilmişdi və s. İndi 20-ci əsr, 19-cu əsrin əvvəllərinə və 20-ci əsrin əvvəllərinə İngiltərənin siyasi, iqtisadi vəziyyətinə baxaq. 19-cu əsrin birinci yarısında İngiltərə sənayenin inkişafına görə dünyanın ən böyük dövləti idi. Yəni dünya bazarına, dünya ölkələrinə əsas sənaye məhsullarını İngiltərə ixrac edirdi. İqtisadiyyata əsas rol sənayeyə keçmişdi. Daha öncə kənd təsərrüfatı iqtisadiyyatda ağırlıq təşkil edirdi. Ancaq 19-cu əsrin əvvəllərində artıq sənaye İngiltərə iqtisadiyyatının əsasını təşkil edirdi. Əsrin ortalarında ölkədə sənaye çevrilişinin birinci mərhələsi başa çatdı. Nə deməkdir şagirdlər? Bu sənaye çevrilişinin birinci mərhələsinin başa çatması. Demək ki, 18-ci əsrdə misal üçün deyirdik, deməli, fabrik zavodlarda istifadə olunan texnoloji avadanlıqlar kimlər tərəfindən hazırlanırdı? Məsələn, James Watt, Richard Arkwright, Edmund Cartwright, James Hargreaves, John Cain və s. kimi şəxslərin adını çəkmişdik. Deməli, o avadanlıqları bu kimi şəxslər hazırlamışdılar. Ancaq sənaye çevrilişinin birinci mərhələsinin başa çatması ifadəsini belə izah edirik. Bu dövrdə artıq müəssisələrdə istifadə olunan avadanlıqları başqa bir avadanlıq vasitəsilə hazırlayırlar. Yəni maşınların özündə maşınlar hazırlayırdı. Belə bir ifadə deyəcək. İngiltərə dünya emalatxanası rolunu oynayırdı. Xüsusilə sənaye mallarının dünya bazarına ixracı ilə bağlı idi bu ifadə. Əmtəə istehsalı, yəni sırf bazarda satmaq üçün hazırlanan məhsul daha çox idi. Və bu ölkədə nəqliyyatın inkişafına böyük tələbat yaratmışdı. İngiltərədə bu səbəblə, yəni əmtəə nədir şagirdlər, bazara satmaq üçün hazırlanan məhsul, deməli, məhsul hazırlanıb, bunu bazara çıxarmaq lazımdır, nəql etmək lazımdır, bunun üçün nəqliyyat lazımdır və nəqliyyat üçün nə oldu? İngiltərədə 1825-ci ildə ilk dəfə dəmir yolu xətti çəkildi, istifadəyə verildi. Əvvəllər o iqtisadiyyatda xırda orta burjuaziya üstünlük təşkil edirdi. Ancaq tədricən təmərküzləşmə prosesi gücləndi. Yəni istehsalın mərkəzləşməsi xırda orta müəssisələr iri müəssisələrin ətrafında birləşdilər. Beləliklə iri burjuaziyanın inhisarları meydana gəldi. İngiltərə bilirik 1265-ci ildən itibarən ölkədə parlament fəaliyyət göstərirdi. Ölkədə bir neçə dəfə parlamentin tabeliyində islahatlar keçirilmiş, 17-ci əsrdə xüsusilə inqilablar nəticəsində ölkədə parlamentdə islahatlar keçirilmişdi. Ancaq hələ də İngiltərə parlamentində köhnə qaydalar qalırdı. Çürük yerlər adlanan, misal üçün deyək ki, London kimi köhnə deməli rəqəmlər statistikaya əsasında parlamentdə 10 dənə, 20 dənə təmsilçisi olan şəhərlər vardı. Halbuki sənaye inkişafı nəticəsində Manchester, Birmingham kimi böyük şəhərlər yaranmışdı. Ancaq bu şəhərlərin parlamentdə bir dənə də olsun təmsilçisi yox idi. Yəni sənaye burjuaziyası parlamentdə təmsil olunmurdu. 1832-ci ildə ölkədə birinci parlament islahatı keçirildi. İslahat nəticəsində həmin o sənaye şəhərlərində də parlament seçkiləri keçirildi və parlamentdə sənaye burjuaziyasının təmsil olunmasına icazə verildi. 1867-ci ildə ölkədə daha bir parlament islahatı keçirildi. İkinci parlament islahatı. İslahata görə şagirdlər, şəhərdə yaşayan əhaliyə fərqli, kənddə yaşayan əhaliyə fərqli seçki hüququ verildi. Məsələn, şəhərdə özünün şəxsi mənzili olan və ya ayrıca mənzil kirayə edə bilən bütün kişilərə seçki hüququ verilirdi. Kənddə isə ildə 12 funt sterlinqdən az olmayaraq icarə haqqı, yəni dövlətə vergi verə bilən kəndliyə seçki hüququ verildi. Bu o demək idi ki, xırda orta burjuaziyanın, həmçinin
Fəhlələrin yuxarı təbəqəsinin də parlamentdə təmsil olunmasına icazə verildi. Ölkədə şagirdlər fəhlə hərəkatı formalaşmışdı. 19-cu əsrdə İngiltərə fəhlə sinfi artıq maariflənmiş, təkmilləşmiş, öz hüquqlarını tələb edən bir sosial sinfə çevrilmişdi. Xüsusilə 1836-48-ci illərdə fəhlələr ümumi seçki hüququna nail olmaq üçün xüsusi bir xartiya hazırladılar və o xartiya uğruna mübarizə apardılar. Bu mübarizəyə çartistlər hərəkatı deyilirdi. Üzr istəyirəm, şagirdlər burada yanlışlıqla qeyd olunub. 1848-52 deyil, 1845-52-ci illərdə İrlandiyada, İrlandiya bilirsiniz, 1801-ci ildən etibarən Böyük Britaniya Krallığına birləşmişdi. Böyük Britaniya Krallığının ərazisi hesab olunurdu. Bir İrlandiyada kütləvi aclıq baş verdi. Bu aclıq nəticəsində ölkədə böyük narazılıq, üsyanlar baş verdi. İngiltərə İrlandiyadakı xalq hərəkatını yatırmaqda çətinlik çəkdiyinə görə İrlandiyaya güzəştə getməli oldu. Aqrar məsələlərdə İngiltərəyə yerli özünü idarə hüququ verildi. Yəni, kənd təsərrüfat, təsərrüfat məhsulları ilə bağlı İrlandiya hökuməti, İrlandiya rəhbərliyi sərbəst idi. Məhsul istehsalı, məhsul idxalı, ixracı və s. məsələlərdə onlara bir qədər sərbəstlik verildi. İngiltərə bir metropoliya idi şagirdlər, yəni çoxlu müstəmləkəsi olan bir dövlət idi. Hətta 19-cu əsrdə İngiltərəyə üzərində günəşin batmadığı ölkə deyirdilər. Şərqdən qərbə dünyanın hər yerində müstəmləkəsi vardı. Bu müstəmləkə siyasətini necə həyata keçirirdi? Bildiyimiz kimi İngiltərə parçalı və hökm sür siyasəti ilə müstəmləkə sistemi qurmuşdu. Ancaq bəzi yerlərdə bu sistem çox da deməli, istənilən nəticəni vermirdi. Məsələn, Kanadada başlayan bir azadlıq mübarizəsi nəticəsində 1867-ci ildə İngiltərə Kanadaya xüsusi bir status verməli oldu. Dominion hüququ, Dominion şagirdlər daxili özünü idarə hüququ verildi. Bu, parlamentin Britaniya Şimali Amerikası haqqında akt qəbul etməsi ilə nəticələndi. Beləliklə, Kanada deməli, yerli özünü idarə hüququ alırdı, ancaq Britaniya hökumətinin Kanadaya təyin etdiyi qubernatorla məsləhət, məşvərət etmək, onunla razılaşmaq şərti ilə. Kanada hüquq, deməli, dominion hüququ aldı, ancaq bu onun müstəqilliyi demək deyildi. Kanada hələ də müstəqil deyildi. İngiltərənin Afrikada öz müstəmləkələrini genişləndirmək cəhdi. Afrikanın cənubunda şagirdlər Avropa mühacirlərinin nəsilləri İrlandların, Hollandların, Fransızların və Almanların nəsillərindən olanlar Cənubi Afrikada Transval və Oranj Respublikaları qurmuşlar. İngiltərə buranı işğal etməyə gəlir. Buradakı həmin o mühacir xalqların nəsillərini ingilislər burlar adlandırırlar. Beləliklə, bu ölkələri işğal edərkən ingilislər burların müqaviməti ilə qarşılaşdılar və 1899-1902-ci illərə əhatə edən bu müharibə İngiltərə-Bur müharibəsi adlanır. Müharibə ingilislərin qələbəsi ilə bitdi və 1902-ci ildə sülh müqaviləsi imzalandı. Beləliklə, Cənubi Afrikanın İngiltərə tərəfindən işğalı başa çatdırıldı. 1910-cu ildə İngiltərə Cənubi Afrika İttifaqı Dominionunu təşkil etdi. İngiltərənin siyasi həyatında, siyasi həyatda iki əsas partiya, liberallar və mühafizəkarlar üstünlük təşkil edirlər. Bu partiyalar 19-cu əsrin ikinci yarısında formalaşmışdı şagirdlər. O vaxta qədər İngiltərə parlamentində mövcud olan siyasi təşkilatlar isə Torilər və Viglər hesab olunurdular. Liberal və mühafizəkar partiyalar öncəki Torilər və Viglər adlandırılan siyasi təşkilatların bazasında formalaşmış siyasi partiyalardır. 20-ci əsrin əvvəllərində mühafizəkarlar partiyasında ixtilaflar baş verir və bundan istifadə edən liberallar seçkidə qalib gəlirlər. Lloyd George-un rəhbərliyi ilə 1906-11-ci illərdə hökumət qururlar və Lloyd George-un rəhbərliyi etdiyi liberal hökumətin çox mütərəqqi islahatları keçirilir. Məsələn, fəhlələr üçün 8 saatlıq iş rejimi tətbiq edildi. Əlilliyə, xəstəliyə, işsizliyə görə müavinətlər müəyyən edildi.
70 yaşına çatmış qoca 70 yaşına çatmış şəxslərə pensiya verilməyə başlandı. 20-ci əsrin əvvəllərində İngiltərə yenə də dünya ticarətində birinci yerdə idi. London dünyanın əsas maliyyə mərkəzi hesab olunurdu. Söhbət London birjasından gedir. İngiltərə funt sterlingi dünya bazarına əsas nominal pul vahidi hesab olunurdu. Xaricə kapital ixracına görə dünyada İngiltərə birinciliyini qoruyub saxlayırdı. Yeni sənaye sahələri, xüsusilə kimya və elektrotexnika sənaye sahələri yaranmışdı. Ancaq bütün bunlara baxmayaraq, İngiltərə ümumi iqtisadi göstəricilər üzrə üçüncülüyə yuvarlanmışdı. ABŞ və Almanya İngiltərəni ötüb keçmişdilər ümumi iqtisadi göstəricilər üzrə. Almaniyanın təcavüzkar siyasəti, yəni yeni satış bazarları və xammal bazaları əldə etmək üçün dünya müharibəsinə hazırlaşması İngiltərəni əzəli rəqibi Fransa ilə yaxınlaşmağa məcbur etdi. İngiltərə və Fransa bir-biri ilə yaxınlaşdılar. 1904-cü ildə onlar arasında bağlanmış Antant adlandırılan sazişə görə Fransa İngiltərənin Misirdə hökmranlığını tanıdı. İngiltərə isə qarşılıqlı olaraq Fransada Mərakeşdə üstünlüyünü, Fransanın Mərakeşdə üstünlüyünü tanıdı. 1907-ci ildə Fransanın vasitəçiliyi ilə İngiltərə və Rusiya dövlətləri arasında Peterburqda imzalanmış müqaviləyə əsasən Antanta adlandırılan hərbi siyasi blokun tamamlanması başa çatmış oldu. Bu mövzulara həm ABŞ, həm də İngiltərə mövzularına aid sual tərtib etmişəm şagirdlər. O sualların izahına bircə baxaq. Deməli, Amerika Birləşmiş Ştatları Respublikaçılar dövrü, Demokratlar dövrü cədvəlində suallarımızın izahına baxaq. Respublikaçılar dövrünə siyasi hakimiyyət burjuaziyaya keçdi. Doğru mu? Bəli. 1861-65-ci illərdə Abraham Lincoln'un rəhbərliyi ilə aparılan vətəndaş müharibəsində Cənub ştatlarının, yəni quldarların məğlubiyyəti nəticəsində ölkədə siyasi hakimiyyət burjuaziyanın əlinə keçdi. Abraham Lincoln Respublikaçılar Partiyasından olan bir ABŞ prezidenti idi. ABŞ-da ilk dəmir yolu xətti çəkildi. Olmaz, şagirdlər. Niyə? Çünki bu hadisə 1830-cu ilə aiddir. 1830-cu ilə ABŞ-da dəmir yolu xətti çəkilərkən Respublikaçılar adlı bir siyasi partiya yox idi. Çünki Respublikaçılar Partiyası 1854-cü ildə yarandı demişdik. Böyük dəyənək siyasəti irəli sürüldü. Bəli, bu doğru cavabdır. Respublikaçılar Partiyasından olan Theodore Roosevelt bu siyasəti həyata keçirmişdi. Theodore Roosevelt'in böyük dəyənək siyasəti doğru cavabdır. Deməli, bir ay nə yazırıq? 1-A-C. 2-yə baxırıq. Demokratlar dövrü. Ölkədə vətəndaş müharibəsi baş verdi. Vətəndaş müharibəsi bilirik 1861-65-ci illərdir. Bu dövrdə kim vardı hakimiyyətdə? Abraham Lincoln. O da Respublikaçılar Partiyasından idi. Deməli, demokratlar dövrünə aid deyil. Bank islahatı keçirildi. Bu doğru cavabdır. Çünki bank islahatı Woodrow Wilson aiddir. Woodrow Wilson Demokratlar Partiyasından olan prezidentidir. İlk dəfə Əmək Nazirliyinin yaradılması o da Woodrow Wilson aiddir. Yenə deməli, Woodrow Wilson Demokratlar Partiyasının nümayəndəsidir. Deməli, 1-A-C, 2-B-C sualımızın doğru cavabı olacaq. Növbəti İngiltərə haqqında sualımız. İngiltərə 19-cu əsrdə, İngiltərə 20-ci əsrdə suallarının izahına baxaq. Cənubi Afrika İttifaqı Dominionu yarandı. 1910-cu ildə baş verib bu hadisə. Olmaz, çünki 20-ci əsrə düşdü. Burjuaziya və fəhlə sinifinə seçki hüququ verildi. Bəli, parlament islahatları nəticəsində 1832 və 1867-ci illərdə burjuaziya və fəhlə sinifinə parlamentə təmsil olunma hüquqları verildi. Bu, 19-cu əsrə aid hadisədir. Fəhlələrin çartistlər hərəkatı baş verdi. Bunu da keçən dəfə dedik 1836-48-ci illəri əhatə edən fəhlə hərəkatı idi çartistlər. Bu da 19-cu əsrə aid hadisədir. 20-ci əsrdə Fransa və Rusiya ilə birgə Antanta bloku yaradıldı. Bu blok 1904 Fransa ilə, 1907 Rusiya ilə bağlanmış müqavilələrin nəticəsi idi. 20-ci əsrin əvvəllərinə düşür. Fəhlələr üçün 8 saatlıq iş rejimi Lloyd George hökumətinə aiddir dedik. O da 1906-11-ci illərdə hakimiyyətdə olmuşdu. Bu da doğru cavabdır.
İlk parlament islahatı 1832-ci ildə 19-cu əsrə aid hadisədir. Olmayacaq. Bu qədər şagirdlər. Diqqətinizə görə təşəkkür edirəm. Kanalımıza abunə olmağı unutmayın. Növbəti dərslərdə görüşənə qədər. Sağ olun.